Salam əziz uşaqlar. Bu günləri akrobatika məşqlərinə başlayırıq. İsinmə hərəkətlərinə başlayırıq. İndi başlayıq yerimizdə qaçmağa. Keçirik növbəti hərəkətə. Ayaqlar bir yerdə, əllər bir yerdə. Yerimizə hoppanırıq. 10 dəfə. İndi isə keçirik opsi hərəkətləri. Əllər beldə, başın dairəvi hərəkəti. 8 dəfə sola, sonra 8 dəfə sağa. İndi isə opsi tərəfə. İndi isə keçirik növbəti hərəkətə. Əllər çiyində, qolların dairəvi hərəkəti. Birinci qabağa 8 dəfə, sonra arxıya. Keçirik növbət hərəkətə, sağ yuxarıda, sol aşağıda bu hərəkəti edirik. İndi isə keçirik növbət hərəkətə, əlimiz belimizə, belin dairəvi hərəkəti. 8 dəfə sol tərəfə, sonra 8 dəfə sağ tərəfə. İndi isə uşaqlar, sağ əlimizi qaldırıq yuxarı, qolun dairəvi hərəkəti. 8 dəfə qabağa, sonra 8 dəfə arxıya. İndi isə 8 dəfə arxıya. İndi isə uşaqlar, sol əlimizi qaldırıq, 8 dəfə qabağa, sonra 8 dəfə arxıya. Başlayaq. İndi isə arxaya edirik. İndi isə uşaqlar, iki əlimizi qaldırıq yuxarı və əllərin dairəvi hərəkəti. Birinci qabağa 8 dəfə. İndi isə arxaya 8 dəfə. İndi isə uşaqlar, keçirik növbəti hərəkətə. Sağ əlimizi qaldırıq yuxarı və əyilməli edirik. Birinci sol tərəfə, 8 dəfə. Sonra isə sağ tərəfə. Yenə 8 dəfə davam edək. İndi isə keçirik biləklərin hərəkəti. Əllər bu vəziyyətdə tuturuq və başlayıq. Uşaqlar, növbəti hərəkətimiz jim hərəkətidir. Bədən düz olmalıdır. Təkrar edək 10 dəfə. İndi isə uşaqlar uzanırıq yerə, pres hərəkətlərini edəcəyik. Uzanırıq qədən düz, əllər boyun arxasında və 10 dəfə əyaqlarımızı düz qaldırıb yendirik. Sağ olun, salamat qalın. Bugünlük məşqimiz bu qədər.